Bir neçə gün əvvəl Şanxay şəhərində yeni avtomobillərin sərgisi keçirildi. İrəliyən günlərdə bu sərgidə diqqətimizi çəkən bütün yenilikləri sizə təqdim edəcəyik. Növbəti avtomobilimiz Denza. Əlbəttə ki, bu ön hissəyə görə birbaşa layiq düşün. Avtomobil nəhəng və möhtəşəm görünür. Hazırda Denza M9-un interyerindəyim və ilk hiss etdiyim bu möhtəşəm yan dəstəkləridir. Lisangda bu çox çatışmırdı və ümumiyyətlə, sizə tam səmimi deyim, bu maşını çox bəyənəcəksiniz. Nə üçünsə mənə məhz bu avtomobil Denza Z9 GT-dən daha çox xoş gəlir. Doğrudan da möhtəşəm bir avtomobildir. Özünüz gərək əyləşib hiss edəsiniz. İndi isə qarşımızda bizi Denza'nın hiperkarı gözləyir. Mən belə bir modeli daha əvvəl görməmişdim. Ön hissəsi biraz Lamborghini Aventador'u xatırladır, amma arxa hissəyə keçəndə tamamilə fərqlidir. Yəni, özünə məxsus bir dizayndır. Yekə spoiler isə bu hiperkarın görünüşünü əla tamamlayır. Və bəli, avtomobil olduqca maraqlıdır. Və ən sonda tuning edilmiş Z9 GT-ni görürsünüz. Dayanıb baxmadan bu avtomobilin yanından keçmək mümkün deyil. Bu rakursdan isə xüsusilə xoşuma gəlir görünüşü. Əla, Denza doğrudan da çox irəli gedir.